Putinin ordusu çalkalanır. 9 general istifaya getdi. Rusiya Milli Qvardiyasını son zamanlar onlarla hərbiçi tərk edib. Axar.az xəbər verir ki, bu məlumatı Kommersant qəzeti yayım. Məlumata görə Milli Qvardiyanı tərk edənlərin əksəriyyəti Qvardiyanın sabiq rəis müavini general leytinan Sergey Mileykoya yaxın şəxslərdir. Qəzet hazırda həbsdə olan Mileykonun cinayət işi ilə bağlı təhqatı İstintaq komitəsinin tez bir zamanda bitirməyə çalışdığını yazır. Səbəb isə mayın 10-da Mileykonun cinayət məsuliyyətinə cəlb edilməsi müddətinin başa çatmasıdır. Mileykonun karyerasının daha çox Milli Qvardiya rəhbərinin keçmiş birinci müavini Dağıstanın hazırki rəhbəri Sergey Məlikovla bağlı olduğu bildirilir. Məlikov Milli Qvardiyada son illər kadr siyasətini müəyyənləşdirən əsas şəxs olub. Bunun sayəsində Məlikov əsas rəhbər vəzifələrə onunla Şimali Qafqazda çalışanları gətirə bilib. Məss Məlikovla yaxınlığına görə son 1 ay ərzində qvardiyanı 9 general tərk edib. Onlardan bəziləri təqaüd, bir qismi isə qvardiyada aparılan yenidən təşkilatlanma adı altında istəfaya göndəriliblər. İstəfaya göndərilənlərin bundan sonra da Məlikovla çalışacağı gözlənilir. Rusiyada yer alan generallardan Sergey Tsentkin Dağıstan'da Məlikova hərbi məsələlər üzrə müavin gətirilməsinə cəhd dolunsa da, Kreml buna izin verməyib. Lakin Məlikov, general-major Boris Konsov Xəzər Donanmasının mənzil qərargahının yerləşdiyi Dağıstanın ikinci böyük şəhəri Kaspiiskin rəhbəri edə bilib. Qeyd edək ki, Milli Qvardiya 2016-cı ildə yaradılıb. Bəzi mətbuat orqanları Bu hərbi birliyin şəxsən Putin hakimiyyətinin qorunması üçün yaradıldığını iddia edir. Əslən ləzdə olan Məlikov 2020-ci ilin oktyabrında Dağistan'a rəhbər təyin edilib. Onun milli qvardiyadan çıxarılmasından az sonra isə Məlikovun kadri saylan. Mileko mənimsəmə fakti ilə həbs edilib.